Salam, hoş gördük hər birinizi. Bugünlərin mən çox dadlı, çox ləzzətli Azərbaycanın milli mətbəxtinə aid olan Şəki pitsi hazırlayacağım. Hazırlamağa keçmədən öncə kanalıma dəstək üçün abunə olub bəyənməyi və zil səsini aktiv edin ki, paylaşdığım videolarda anında xəbərdar olun və videolarımı sonacan izləyib yaxınlarda paylaşmağı unutmayın. İndi isə keçək hazırlanmasına. Hazırlamaq üçün 1 kilogram qoyun əti və quyruqdan istifadə edəcəm. Piti qablarının içərisinə öncə qoyun ətini, sonra isə quyruq əlavə edib, qab doluncaya qədər də soyuq su əlavə edib, ocağın üstündə qaynamağa qoyacağım. Piti qablarının içərisinə ətləri və quyruqları əlavə edib bitirdim. İndi isə qab doluncaya qədər soyuq su əlavə edəcəm. Qablara soyuq suyu əlavə edib bitirdikdən sonra qapaqlarını bağlayıb ocağın üzərinə bir dəmir, köhnə dəmir və yaxud da köhnə bir tava qoyub piti qablarını da içərisinə yerləşdirdikdən sonra qaynamağa qoyuram. Ətlər qaynamağa başlayarkən üzərinə yığılan kəpləri mütləq şəkildə yığmaq lazımdır. İndi isə 2 ədəd böyük soğanı ortadan 2-3 hissəyə bölərək qabların içərisinə əlavə edəcəm. Artıq ətlər bişməyə başlayıbdır. Suyu biraz çəkildikdən sonra üzərinə 3-4 yemək qaşığı noxud əlavə edib və 2-3 parçada ortadan bölünmüş soğanı əlavə edib təkrar bişirəcəm.
Qabların içərisinə soğanla noxudu əlavə etdikdən sonra hər qabın içərisinə bir çay qaşığı dolu olmayacaq şəkildə duz əlavə edib qapaqlarını bağlayıram. Və bir kasanın içərisinə bir yemək qaşığı zəfəran əlavə edib üzərinə çıxacaq qədər də qaynar su əlavə edib dəmlənməyini gözləyirəm. Zəfəranın üzərinə bir qapaq bağlayıb dəmlənməyini gözləyincəyə dək bir ədəd heyvanı 3 ədəd dilimin halında böləcəm və 3-4 ədəd hər qabın içərisinə şabalıd və 2 ədəd də alça turşusu əlavə edəcəm. Artıq soğanla noxud bişibdir. Hər qabın içərisinə 2 ədəd alça turşusu və hər qabın içərisinə 3 ədəd şabalıd və hər qabın içərisinə 1 dilim heyva əlavə edəcəm. Heyvaları əlavə edib bitirdikdən sonra ən sonda isə dəmlədiyim zəfəranı da hər qabın içərisinə əlavə edirəm. Və hər qabın içərisinə yarım çay qaşığı sarı kök əlavə edib qapaqlarını bağlayıb təkrar bişirəcəm. Və budur, mənim yeməyim artıq hazırdır. Çox gözəl, mükəmməl, Azərbaycanın ən dadlı yeməklərindən olan pitini hazırladım. Sizlər də hazırlayın. Hazırlayın, hər kəsə nuş olsun deyirəm. Və kanalıma hələ də dəstək olmamışsınızsa, dəstək olmaq üçün abunə olub zil səsini aktiv edin ki, paylaşdığım videolarda anında xəbərdar olun. Və videolarımı sonacan izləyib, yaxınlarınızla paylaşmağı unutmayın. İzlədiyiniz üçün təşəkkür edirəm. Gələn videolarda görüşmək ümidi ilə. Hələlik, sağ olun.